Bu gün Füzulinin və Cəbrayılın işğal günüdür. Bu dərdimizi çəkdik. Biz nə edirik ki? Bilmirəm. Bugün haqqında siz millət vəkilisiniz. Bugün... Hadi siz mənim şəhət çəkmə provokasiyonda. İstəmirəm. Yox, bugün haqqında siz də sizinlə provokasiyonda. İstəmirəm, nədə? Kimsən sən? Tanımıram mən. Mən jurnalistim. Siz mənə çox yaxşı tanıyırsınız. Çox yaxşı tanıyırsınız. İndiyə qədər amma belə barbar bağırırdı səmişə. Şəhətlər belə getdi. Getdi Ermənin tərəfə. Nə oldu? İndi biz sizdən münasibət örgənmək istəyirik. Agresiv münasibət bildirir. Daha deputat olmuşsunuz da. Münasibət bildirməzsiniz də. Deputat olmuşsunuz da. Siz ona görə də münasibət bildirmək İstəmirsiniz? Niyə gəlmisiniz ya bura? Bura gəlmişəm. Niyə belə söyləyir? Niyə belə söyləyir? Bu gün haqqında danışmaq istəmədi, intihar etdi və hətta çox aqressiv cavab verdi və bizi ittiham edir ki, ona provokasiya çəkir. Amma təbii ki, belə bir şey yoxdur. Biz bugün Cəbrayıl, üzr istəyirəm, bir dəqiqə Füzuli və Cəbrayıl rayonlarının işğal günü haqqında danışmasını istəyirdi. Mən millət vəkili adına sizdən üzr istəyirəm. Təşəkkür edirəm. Çox sağ olun. Qadınla danışığın təhri var, qaydası var. Anamız, bacımız qadındır. Thank you.